ölkədə doğum niyə aşağı düşür? Ailələrdə övlad sayının azalması hansı demoqrafik problemlərə səbəb ola bilər? Təhsil haqqına görə universitetdən imtina edənlərə hansı yardımlar oluna bilər? Təhsil kreditləri imkansız tələbələrin işinə yarıyor mu? Paytaxt dayanacaqlarında sıxlıq, bölgələrdə boşluqdur. Avtobus sürücüləri niyə dayanacaqsız yerdə sərnişin yığır? Hər səhər 7:40-dan 2 saat ərzində dünyada və ölkədə olanları bərabər müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.